Təsəvvür edin ki, bir ölkədə hərbi çevriliş baş verir. Köhnə sistem devrilir və yenisi qurulur. Amma aradan uzun illər keçməyinə baxmayaraq, ölkə hələ də hərbi rejimlə idarə olunur. Rəsmi olaraq mülki dövlət var, amma qərarları verən yenə də hərbçilərdir. Quruluş dəyişir, ətraf dəyişir, amma güc yalnız bir nəfərdə qalır. Bu sistem 1 il yox, 5 il yox, tam olaraq 42 il davam edir. İlk illərdə keçid dövrü kimi görünsə də, sonradan belə olmadığı, sistemin özünün bu şəkildə davam etdiyi ortaya çıxır. Və bu sistemin adı Muammar Qəddafinin Liviyası idi. Əvvəlki videoda onun hakimiyyətə gəlməyini addım-addım təhlil etdik. Bir dəqiqə, əgər bu hissəni izləməmisinizsə, bu şəkildə heç nə başa düşməyəcəksiniz. Ona görə də yuxarıda çıxan bildirişə basaraq əvvəlcə onu izləməyinizi sizə şiddətlə tövsiyə edirəm. Yox, belə daha yaxşıdır deyirsinizsə, davam edin. Bir də kanalın statistikası çox yaxşı görünür. Amma təəssüf ki, abunə olub bəyən düyməsinə basmaq çoxunuzun yadından çıxır. Xatırladım ki, bu kiçik əl hərəkəti ilə növbəti videolar üçün mənə çox böyük dəstək verirsiniz. ...1969-cu il çevrilişindən sonra monarxiya rəsmi şəkildə ləğv edildi. Kral İdris dövrünə aid bütün siyasi qurumlar dağıdıldı. Konstitusiya dayandırıldı və parlament buraxıldı. Ardınca isə İnqilab Komandanlığı Şurası yaradıldı. Bu şura əsasən hərbçilərdən ibarət idi və faktiki olaraq ölkədə qərarları verən yeganə orqan idi. Həmin illərdə Liviya artıq neft istehsal edən bir dövlət idi. Amma gəlirin böyük hissəsi ya xarici şirkətlərin, ya da kral dövründən qalan dar elitanın əlində idi. Xalq neft ölkəsində yaşamağına baxmayaraq, neft gəlirlərini həyatında hiss etmirdi. Qəddafinin ilk ciddi addımı bu balansı dəyişmək oldu. ...1970-ci illərin əvvəlində xarici neft şirkətləri ilə bağlanmış müqavilələr yenidən nəzərdən keçirildi və demək olar ki, hamısı ləğv edildi. Dövlət neft üzərində payını kəskin şəkildə artırdı. Bəzi sahələr tam milliləşdirildi, bəzilərində isə Liviyanın payı yüksəldildi. Yəni, neftin sahibi bizik, gəlir də bizim olmalıdır, məntiqi tətbiq edildi. Bu qərarlar qərbdə Qəddafiyə qarşı antipatiya yaratsa da, ölkə daxilində nüfuzunu yüksəltməyinə səbəb oldu. Artan gəlirlər səbəbilə xalqın rifahı yüksəlməyə başlayırdı. Təhsil tamamilə pulsuz edildi. Hətta xarici dövlətlərdə təhsil alan tələbələrin xərcləri dövlət tərəfindən ödənilirdi. Səhiyyə sistemi də dövlət nəzarətinə alındı və xəstəxanalar pulsuz oldu. Dərmanların böyük hissəsi subsidiyalaşdırıldı. Mənzil problemi yaşayan ailələr üçün dövlət ev tikintisinə başladı. Kirayə anlayışı demək olar ki, aradan qalxdı. Bundan əlavə yanacaq və əsas ərzaq məhsulları ucuz saxlanıldı. Elektrik, su kimi xidmətlər ya çox ucuz idi, ya da ümumiyyətlə ödənişsiz idi. Qəddafi açıq şəkildə deyirdi ki, neft pulu xalqındır və dövlət yalnız onu paylayan vasitəsidir. Bu ritorika 1970-80-ci illərdə çox təsirli oldu. Amma burada incə bir məqam vardı. Neft gəlirləri doğrudan da xalqın xeyrinə istifadə olunurdu. Lakin sistem yalnız sosial rahatlıq üzərində qurulmuşdu. Siyasi azadlıq isə tamamilə sərhədlənmişdi. Hakimiyyət yaşamaq üçün hər şeyi təmin edirdi, lakin siyasətə qarışmamaq şərti ilə. İlk illərdə bu razılaşma işə yarasa da, neft gəlirləri azaldıqca şərtlər də dəyişməyə və sistemin zəif tərəfləri üzə çıxmağa başladı. Hakimiyyətinin ilk ilində Kral İdrisə bağlı olan hərbçilər, məmurlar və siyasi fiqurlar həbs edildi. Bəziləri məhkəməsiz edam olundu, bəziləri isə həbsdə saxlanıldı. Növbəti illərdə isə mədəni inqilab mərhələsi başladı. Artıq Qəddafi açıq çıxış edərək ölkədə söz azadlığını faktiki olaraq bitirdi. Universitetlərdə, dövlət qurumlarında və orduda minlərlə insan əks inqilabçı adı ilə həbs edildi. Bu həbslər ölkədə narazılığa səbəb olsa da, rejimin qorxu ilə idarə etmə taktikası işə yaramağa başlayırdı. Artıq narazılıq xalq tərəfindən dilə gətirilmirdi. 1977-ci ildən başlayaraq qorxu yaratmaq üçün yeni mərhələ tətbiq edilməyə başladı.
Rejim artıq siyasi məhbusları dövlət televiziyasının canlı yayımı ilə ictimai yerlərdə dindirir və edam edirdi. Universitetlər və meydanlar xüsusi olaraq gənclərə etirazın sonu budur mesajını vermək üçün seçilirdi. Bu illərdə Londonda və Avropanın bir neçə şəhərində Liviyalı dissidentlər izlənməyə başladı. Liviyanın xarici səfirlikləri faktiki olaraq diplomatik mərkəzdən daha çox təqib və nəzarət nöqtələrinə çevrilmişdi. Rejimə bağlı xüsusi qruplar Avropa şəhərlərində, xüsusilə İtaliya, Almaniya, Böyük Britaniya kimi ölkələrdə Liviyalı dissidentləri izləyirdi. 1980-ci illərin əvvəllərində Londonda Liviyalı müxalifətçilərə qarşı silahlı hücumlar baş verdi. Bunlardan biri də Liviyalı hüquqşünas Mahmud Nafaya qarşı olan hücum idi. 24 aprel günü Əl-Giddal adlı şəxs Liviyanın London səfirliyinin işçilərindən biri ilə Nafanın ofisinin yerləşdiyi Palmala getdi. Orada Əl-Giddalı tanıyan Amerikalı bir tələbənin köməyi ilə içəri daxil oldular və Nafanın ofisinə doğru hərəkət etdilər. Şahidlərin deməsinə görə bir neçə dəqiqə sonra Liviya səfirliyinin işçisi otaqdan çıxdı. Həmin anda Əl-Giddal belindən 0.8 mm-lik Smith & Wesson silahını çıxardı və atəş açmağa başladı. Bu anda Nafa onu itələsə də ilk atəş səsi gəldi. Nafa yerə yıxıldıqdan sonra daha 3 atəş açıldı. Başından, ürəyindən, boynundan və kürəyindən aldığı yaralar səbəbilə Nafa ordaca keçindi. Əl-Giddal hadisə yerindən qaçmağa başladı. Lakin şahidlərin anında polisə xəbər verməsi nəticəsində Knightsbridge isə bir neçə dəqiqə ərzində polis tərəfindən saxlanıldı. Məhkəmə zamanı Əli Məhəmməd Əl-Giddal "Bu adamı öldürdüyüm üçün çox xoşbəxtəm, çünki o Liviya xalqının düşməni idi" fikirlərini səsləndirdi. Həmin gün Qəddafi bütün gənclərin basketbol meydançasında toplanması əmrini verdi. Lakin bu dəfə basketbol izləmək üçün deyil, mühakimə anını izləmək və üsyan edənlərin sonunu göstərmək üçün. Mühakimə edilən şəxslərdən biri Sadiq Həmid Əl-Şüveydi idi. O, təhsil üçün getdiyi Amerika Birləşmiş Ştatlarından 3 ay öncə vətəni Liviyaya qayıtmış və Qəddafi rejiminə qarşı fikirlər səsləndirməyə başlamışdı. Hava limanında mühəndis olaraq işləyən Şüveydi evində olarkən Liviya polisi tərəfindən gecə saatlarında qaçırıldı. Bir neçə ay ailəsi ondan xəbər ala bilmədi. Həmin günə kimi. Artıq hər şey hazır idi. Məhkəmə formal olaraq keçirilirdi. Əlləri arxadan bağlanmış və yerə oturdulmuş şəkildə özünü müdafiə üçün formal olaraq söz verilən Şüveydi nə desə də məhkəmənin qərarı artıq bəlli idi. Bu səbəbdən də ağlayaraq imdad diləyirdi. Lakin rejim ona qarşı gələnləri nə gözlədiyini göstərmək üçün elamı tamamlamalı idi. Şüveydi rejim tərəfdarları tərəfindən lazımi yerə gətirildi. Amma vəhşiliyin tətbiq edilməsi üçün lazım olan mexanizm möcüzə nəticəsində işə düşmədi. Bu anda rejim tərəfdarı olan Huda Ben Amer adlı qadın irəli çıxır və onun ayağı altındakı dayağı təpikləyərək kənara itələyir. Bu hadisə gənclər arasında qorxunun artmasına və Qəddafiyə qarşı təşkilatlanmanın tamamilə dayandırılmasına səbəb oldu. Artıq hər kəs üsyanın nə ilə nəticələnəcəyini bilirdi. Meydançada olmayanlar isə bunu canlı yayım vasitəsilə öyrənirdilər. Bu hadisə Liviyada həm də qadın hüquqlarının qabarmasına və qadınlara dövlət qurumlarında da yer verilməsinə səbəb oldu. Huda Ben Amer inqilabın cəsur qızı kimi təqdim edildi, mükafatlandırıldı və rəsmi tədbirlərdə önə çıxarıldı. Rejim bu hadisə vasitəsilə xalqa daha bir mesaj vermiş oldu. Üsyankarlara qarşı təkcə hökumət yox, xalq özü də tədbir görməyə hazırdır. التي أقرها المؤتمر بالإعدام مشغل حتى الموت. Bura rejimə müxalif şəxslərin, İslamçı qruplaşma üzvlərinin, tələbələr və ziyalıların saxlanıldığı xüsusi rejimli həbsxana idi. Yəni xüsusilə Qəddafi üçün təhlükəli hesab edilə biləcək insanların saxlanıldığı yer. Həmin gün baş verən hadisə Qəddafi rejiminin ən böyük kütləvi zorakılıqlarından biri kimi tarixə keçdi.
2011-ci ildə baş verəcək çevrilişin birbaşa səbəblərindən biri də bu kütləvi qırğında öldürülmüş şəxslərin ailələrinin qəzəbi idi. Həmin gün məhbuslar həbsxanadakı ağır şəraitə, tibbi xidmətin olmamasına və illərlə məhkəməsiz saxlanılmalarına qarşı etiraz etməyə başladılar. Etiraz silahlı deyil, sivil qaydada idi. Məhbuslar öz tələblərini irəli sürür və rəhbərliklə danışmaq istəyirdilər. Lakin hər şey gözlənildiyi kimi olmadı. Rejim tələbləri dinləmək yerinə onları tamamilə susturmaq qərarına gəldi. Həbsxana tam olaraq mühasirəyə alındı. Xüsusi təyinatlı qüvvələr içəri daxil oldu. Həbsxana daxilində kameralara, otaqlara dayanmadan avtomat silahlarla atəş açıldı. Atəş bir neçə saat davam etdi. Məhbusların qaçmaq imkanı yox idi, silahları yox idi və çıxış yolları tamamilə bağlanmışdı. Hesablamalara görə həmin gün təxminən 1200-1300 siyasi məhbus bir neçə saat ərzində vəhşicəsinə qətlə yetirildi. Hadisədən sonra rejim illərlə vəfat edən şəxslərin ailələrinə məlumat vermədi. Meyitlər belə gizlədildi. Ailələrə hər dəfə fərqli yalanlar uyduraraq əlaqə yollarını bağlayırdılar. Oğlunuz köçürülüb, araşdırma gedir kimi boş ifadələrlə tam olaraq 10 il bu hadisə gizli saxlanıldı. 10 il sonra isə vəfat edən şəxslərin ailələrinə yaxınınız 1996-cı ildə vəfat edib deyə bir kağız təqdim olundu. Nə zaman, necə, harada sualları isə cavabsız qaldı. Əbu Səlim qırğınından sonra rejim ilk dəfə ciddi şəkildə iki tərəfdən də sıxışdırıldı. Daxildə ailələr susmur, gizli də olsa narazılıq böyüyürdü. Xaricdə isə Liviya artıq tam izolyasiyaya yaxınlaşmışdı. Sanksiyalar iqtisadiyyatı boğur, neft gəlirləri əvvəlki kimi rahat xərclənə bilmirdi. Qəddafi başa düşürdü ki, bu formada davam etsə sistem çökə bilər. Buna görə də nisbətən yumşalma taktikası seçdi. İlk dəyişiklik repressiyanın formasında oldu. Kütləvi televiziya qarşısında eqamlar dayandırıldı. Açıq meydan qorxusu yerini səssiz qorxuya verdi. Rejim artıq insanları öldürərək yox, izləyərək, nəzarətdə saxlayaraq idarə etməyə başladı. Həbs var idi, təzyiq var idi, amma əvvəlki kimi nümayişkaranə deyildi. 2000-ci illərin əvvəllərində xüsusilə Saif əl-İslam Qəddafinin önə çıxması ilə rejim ilk dəfə səhvlərdən danışmağa başladı. Əbu Səlimlə bağlı açıq etiraf edilməsə də ailələrə kompensasiyalar təklif olundu. Maraqlısı odur ki, bu kompensasiyalar üzr kimi yox, dövlətin humanist addımı kimi təqdim edilirdi. Yəni rejim yenə günahı öz üzərinə almırdı. Sadəcə məsələni bağlamağa çalışırdı. 2003-cü ildə Liviya kütləvi qırğın silahları proqramından imtina etdiyini elan etdi. Ardınca Lockerbie hadisəsi ilə bağlı məsuliyyət qəbul edildi və təzminatlar ödənildi. Bu addımlar nəticəsində sanksiyalar mərhələli şəkildə yumşaldıldı və Qəddafi uzun illərdən sonra yenidən beynəlxalq masaya qayıtdı. Qəddafi artıq apardığı islahatlar nəticəsində sanksiyalardan qurtulmuş, ilk dəfə BMT iclasına dəvət olunmuşdu. Amma burada göstərdiyi performans onun əslində islah olunmaz diktator olduğunu bir daha dünyaya sübut etdi. Çıxış planlaşdırılmış 15 dəqiqəni aşaraq təxminən 90 dəqiqə davam etdi. O, tribunada nitq oxumur, daha çox monoloq, ittiham, ideoloji triada təqdim edirdi. Danışığı ardıcıl deyildi. İllərdir qurduğu qərb sisteminə qarşı lider obrazını məhz burada zirvəyə çıxarmaq istəyirdi. Çıxışı zamanı ən yadda qalan anlardan biri isə BMT nizamnaməsini kənara tullamağı hadisəsi oldu. Amma bununla da bitmədi. İclasın daha da gərginləşdiyi an Amerika Birləşmiş Ştatları və beynəlxalq müharibələr mövzusu idi. İraqın Əfqanistanın işğalı kimi mövzulara toxunmağa başladı və iddia etdi ki, Usama bin Laden ABŞ tərəfindən yaradılmış bir fiqurdur. Zal bu nöqtədə artıq narahat olmağa başladı. Diplomatlardan çoxu bildirdi ki, bu liderin ölkəsində partiyalar, müxalifət və azad media yoxdur. Yəni o, qlobal sistemi ittiham edərkən öz ölkəsindən də danışmalıdır. Bu çıxış Qəddafinin beynəlxalq arenada son böyük performansı oldu. O, qərbə biz barışmışıq,
amma mən boyun əyməmişəm mesajını verməyə çalışırdı. Lakin nəticə tamamilə əks oldu. Qərb üçün bu çıxış son damla oldu və Qəddafi tamamilə etibarsız biri olduğunu sübut etdi. Həmin gün olan 90 dəqiqəlik çıxışı Qəddafinin dünyaya çatdırdığı son sözləri kimi qəbul edə bilərik. Artıq öz qurduğu sistemin sonunun gəldiyini görən, amma yenə də son çırpınışlarından əl çəkməyən Qəddafiyə qarşı etiraz qığılcımları yavaş-yavaş alovlanmağa başladı. Bəli, Qəddafi həqiqətən maddi rifahı insanlar üçün təmin edirdi. Bəs sizcə həyatda hər şey maddiyyatdan ibarətdir? İnsanların azadlığa, xüsusilə söz azadlığına böyük ehtiyacı var idi. Çünki sözünü deyə bilməyən cəmiyyət sonda sükuta qərq olur və sözlər artıq əmələ çevriləndə bunun qarşısını almaq çox gec olur. Qəddafi üçün də çox gec idi. Artıq xalqın səbr kasası daşmış və sükut qəzəbə çevrilmişdi. Qəzəb isə gün keçdikcə alovlanırdı. Bu alov Ərəb baharı ilə xaosa və beləliklə Müəmmər Qəddafinin devrilməsinə səbəb oldu. Törətmiş olduğu bu qədər böyük vəhşiliklərdən sonra sizcə Qəddafi həqiqətən xalqının atası idi, yoxsa klassik diktator? Fikirlərinizi bizimlə bölüşməyi unutmayın. Əgər növbəti videonun 2011-ci il Liviya çevrilişi haqqında olmağını istəyirsinizsə, bunu rəylərdə qeyd edin. Həmçinin sizə maraqlı gələn mövzuları da rəylərdə qeyd edə bilərsiniz. Növbəti mövzu sizin seçiminizdə olacaq. Əgər bura kimi izlədinizsə, abunə olub bəyən düyməsinə basmağı da unutmayın. Bu addımlar növbəti videoların daha keyfiyyətli olmasına səbəb olur.